Cəbrayılın Böyük Mərcanlı, Karxulu, Sarıcallı və Maşanlı kəndlərinə birinci mərhələdə 3193 sakin köçürüləcək. İlkin olaraq Böyük Mərcanlıya 542 nəfərin köçürülməsi üçün 149 fərdi ev tikiləcək. Bu barədə Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında bərpa, tikinti və idarəetmə xidmətinin İctimaiyyətlə əlaqələr şöbəsinin müdiri İlham Yarızayevə jurnalistlərə açıqlamasında bildirib. Evlər 2, 3, 4 və 5 otaqlı olacaq. Cəbrayıl inzibati ərazisində yerləşən Böyük Mərcanlı kəndi Cəbrayıl rayonunun Araz vadisində yerləşir və Cəbrayıl mərkəzindən 20 kilometr məsafədədir və Cəbrayıl rayonunun ən iri yaşayış məskəndi adından da görüldüyü kimi və baş plana əsasən kəndin ümumi sahəsi 362 hektar demək planlaşdırılıbdır. 2040-cı ilədək bura 6230 nəfər əhali köçürüləcək və 1074 sayda fərdi yaşayış evi və bir neçə mərtəbəli yaşayış binalarının inşası nəzərdə tutulub. Burada inzibati bina, klub, icba mərkəzi, ailə sağlamlıq, idman sağlamlıq mərkəzləri və bir sıra digər vacib demək inzibati obyektlər olacaq, bazar kompleksi olacaq, ticarət kompleksi, mərasim zalı və həmçinin əhalinin sayını və tələbatını nəzərə alaraq burada 2 məktəb və 5 uşaq bağçası da bağçasının tikilməsi də nəzərdə tutulub. Qeyd edək ki, 2026-cı ilədək dövrə əhatə edən Böyük Qayıdışa dair birinci dövlət proqramına müvafiq olaraq birinci mərhələdə layihələndirilən ərazinin sahəsi 41 hektardır.